Bu dəfə də danışacağıq təbii ki UNESCO-nun yaradıcı şəhərlər siyahısına salınan Azərbaycan şəhərlərindən. Bəli, düz eşitdiniz. Onların sayı 3-dür. Ümid edirik ki bu şəhərlərin sayı daha da artacaq. O şəhərlər hansılardır? Onların təbliğatı sosial şəbəkələrdə necə aparılmalıdır? Mədəniyyət Nazirliyi öz işini bu istiqamətdə necə təşkil edir? Suallarımızın cavabını elə Mədəniyyət Nazirliyinin nümayəndəsi cavablayacaq. Bəli, Mədəniyyət Nazirliyinin Yaradıcı Sənayelər və Rəqəmsal İnkişaf Şöbəsinin müdiri Ramil Abbəkirov cavablandıracaq. Ramil bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Həqiqətən də. Sabahınız xeyir. Səbinə xanım, çox sağ olun. Həmişə kimi sinifinizdə olmaq çox xoşdur. Sağ olun, qarşılıqlıdır. Çox gözəl səslənir. Azərbaycan şəhərləri UNESCO-nun Yaradıcı Şəhərlər Şəbəkəsinə daxil edilib. Bu proses bilirik ki, hələ 2017-ci illərdən başlayıb. Amma onların sosial şəbəkələrdə bugün tanıtımı necə keçirilir, həyata keçirilir Mədəniyyət Nazirliyi tərəfindən? İstərdim bu barədə danışaq, daha sonra şəhərlər barədə sizdən daha ətraflı eşitmək istəyəcəyik. Ümumiyyətcə, siz bilirsiniz ki, Azərbaycan UNESCO ilə çox sıx əməkdaşlıq edir və öz irsini, həm maddi irsini, həm qeyri-maddi irsini, həm bu UNESCO-nun müxtəlif siyahlarını həll etmək üçün keçən illərdə çox böyük fəaliyyət görmüşdü. Azərbaycan burada, mən deyərdim ki, bəlkə də dünyada ən aktiv ölkələrdən biridir. Onu qeyd edim ki, misal üçün, qeyri-maddi mədəni irs siyahısına bizim ölkəmiz tərəfindən 15 müxtəlif irs daxil edilibdir bu siyaya. Və biz ölkə olaraq bu bu rəqəmə görə dünyada birinci, ikinci yerdəyik. Yəni, digər ölkə yoxdur ki, ola bilər bir ölkə olsun ki, bu qədər irsi UNESCO-nun qeyri-maddi mədəni siyahısına salıb. Ümumiyyətlə gələk o qədər irs olsun da ki, o da var. Çünki Azərbaycan mədəni irs də zəngindir və inanırıq ki, o siyahı daha da artacaq. Bəli, artacaq, mütləq şəkildə artacaq və burada həm bizim məqsədimiz, bizim zəngin irsimizi tanıtmaqdır. Eyni zamanda bizim digər məqsədimiz bu illər ərzində öz irsimizi qorumaqdır. Çünki bizim irsimizə təhdidlər də çox olur, özünüz bilirsiniz. Və irsi qorumağın bir mexanizmlərin biri də onun UNESCO-nun siyahısına salınmasıdır. Eləcə də bizim şəhərlərimizdə UNESCO-nun xüsusi bir proqramı var. Yaradıcı Şəhərlər Şəbəkəsi adlı bir proqramdır. Bizim şəhərlərimizdə bu siyahıya daxil olubdur. Artıq 3 şəhər. Hansı şəhərlərdir? Yəni, onları da qeyd edək. 2017-ci ildə Şəki şəhəri sənətkarlıq üzrə daxil olmuşdu bu siyahıya. 2019-cu ildə Bakı şəhəri dizayn üzrə və 2021-ci ildə Lənkəran şəhəri başa düşdüyünüz kimi qastronomiya sahəsi üzrə bu siyahıya daxil edilmişdir. Və onu deyim ki, bölgədə, bizim ən azından kiçik bölgəmizdə digər ölkələrdən heç bir şəhər siyahıda deyil, yoxdur. Yəni, Azərbaycan yeganə şəhərdir ki, nəinki bir çox şəhərlər. Yeganə ölkədir ki, bəli, bir çox şəhərləri bu siyahıda var. Və burada siyahıya salınmaqla iş bitmir, yəni iş əslində başlayır. Əslində, bəli, daha böyük məsuliyyət başlayır. Bəli, bəli. İş nədən ibarətdir? Bax, gəlin onlara konkret olaraq toxunaq, Ramil bəy. Burada mexanizm belə qurulub ki, dünyada müxtəlif kateqoriyalar üzrə şəhərlər mövcuddur. Deyək ki, misal üçün, Bakı dizayn kateqoriyası üzrə daxil olub bu siyahıya, amma dünyada dizayn kateqoriyası üzrə yalnız Bakı deyil. Yəni, 20-30-a yaxın şəhər var ki, bu kateqoriyada var, siyahıda var. Və Bakı bu şəbəkənin bir üzvü olaraq artıq digər şəhərlərlə öz əməkdaşlığını qura bilir. Eyni zamanda özündə bu sahənin daha da güclü inkişaf etməsi üçün fəaliyyətlər görür, təbliğat aparır, layihələri dəstəkləyir, tədbirləri həyata keçirir. Misal üçün, ən son tədbirlərdən biri keçən həftə keçirilən bir tədbir olmuşdur. Azərbaycan Design Award adlı bir tədbir olmuşdur. Onu biz də dəstəkləmişdik nazirlik olaraq. Bu müsabiqə idi. Müsabiqə çərçivəsində müxtəlif kateqoriya üzrə qaliblər seçilmişdir. Və biz də nəzərə alaraq ki, bu il Şuşa ilidir. Kateqoriyanın birini Şuşa poster dizayn kateqoriyası kimi salmışdıq və o kateqoriya üzrə dizayn nümunələrin qaliblərini seçib ictimaiyyətə təqdim eləmişdik. Əslində, bayaq belə bir sözü işlətdiniz ki, əslində işlər başlayır. Yəni, burada tək aidiyyəti orqanları mənə gəlir ki, qeyd eləmək olmaz. Hər bir kəs, hər bir vətəndaş, ələxsus gənclərimiz, mən buradan gənclərimizə səslənirəm, onlara xitab edirəm. Çünki
gənclərin yanaşması bir fərqli olur, daha kreativ olur, daha fərqli olur və mənə gəlir ki, hədəfə doğru düzgün ünvanında çatır. Bax, bizim məsuliyyətimiz, üzərimizə düşən vəzifələr, bir balaca sizdən bir mütəxəssis kimi bu fikirləri eşidək. Bizim əsas məsuliyyətimiz təşviq etməkdir. Təşviq etməkdir. Bəli, bizim əsas işimiz dizayn çəkmək deyil, qastronomiyada yemək hazırlamaq deyil. Amma bu sahədə olan insanların inkişafını, şəbəkələşməni, onlar üçün yeni imkanların açılmasını təşviq etməliyik. Necə ki, siz misal üçün sənətkarlıq sahəsində fəaliyyət göstərən xanımı bura dəvət eləmişsiniz və onun fəaliyyətini təbliğ edirsiniz, təşviq edirsiniz. Bu da əslində sizin sənətkarlıq sahəsində olan töhfənizdir. Yəni, biz də qurum olaraq və digər qurumlarda bu sahələrdə yaradıcılıq, yaradıcı industriyalarda fəaliyyət göstərən insanların fəaliyyətinin dəstəklənməsini çalışmalıyıq. Yəni, biz elə eləməliyik ki, onlar öz fəaliyyətini daha da genişləndirsin, ola bilsin ki, başqa ölkələrə keçirsin, ola bilsin ki, onun əsasında yaxşı biznes qursun və daha da böyüsün, maliyyə dövriyyəsi olsun. Dövrət əslində bu növ bizneslərdən qazanır, vergilərdən qazanır, digər gəlirlərdən, dövriyyədən qazanır. Və onu da deyim ki, hal-hazırda siz dediyiniz kimi, dövlətin bəlkə də əvvəlki dövrdə düşünmədiyi sahələr var ki, onlar böyük gəlir gətirmə potensialı var. Burada dizaynla söhbət ediriksə, misal üçün, Azərbaycanda olan, hal-hazırda fəaliyyət göstərən gənc, fərdi dizaynerlər var ki, burada oturaraq xarici şirkətlərlə işləyirlər, heç ora getmirlər, ödəmələrini köçürmə yolu ilə alırlar və burada oturaraq xarici şirkətlər üçün işlərini onlayn şəkildə təqdim edirlər. Tamamilə doğrudur. Və burada digər, misal üçün, ağır sənaye sahələrindən fərqli olaraq heç bir məhsulu daşımağa ehtiyac yoxdur. Elektrondur hər şey. Burada oturaraq gömürükdən keçirmə ehtiyacı olmur. Yəni, bu da əslində dünyanın bir sıra inkişaf etmiş ölkələrində bu sahələrə, bu sənayelərə diqqət güclənir ki, çünki burada həm təbliğat mexanizmi var, eyni zamanda gəlirlilik böyükdür. Misal üçün, musiqi sahəsidir. Sizin üçün, Rəşad bəy, uzaq olmayan bir sahədir. Musiqi sahəsində musiqiçilər öz ifalarını musiqi platformalarında yerləşdirərək bütün dünyaya çıxara bilirlər və bütün dünya bunları dinləyə bilir və onun əsasında həm Azərbaycan mədəniyyətini təbliğ edir, eyni zamanda gəlirlilik əldə etmək olur. Eyni şeydə film sahəsində də oxşar vəziyyətdir. Yəni, ümumi olaraq deyək ki, yaradıcılığa investisiya çox böyük gəlirlilik vəd eləyir, gətirə bilir. Və burada da yaradıcı şəhərlər şəbəkəsi məhz bu şəbəkələrə, dünya üzrə bu şəbəkələrə çıxmağa imkan yaradır. Bizim həm, deyək ki, gənc və ya gənc olmayan sənətkarlarımıza, dizaynerlərimizə, mətbəx ustalarımıza, eyni zamanda bizim dövlətlər, şəhərlər arası əlaqələrin qurulmasında da önəmli rol oynayır. Yəni, çox önəmli bir proqramdır UNESCO yaradıcı şəhərlər şəbəkəsi. Bir də burada bağlarımız səbinə, Ramil bəy, bağlarımız daha möhkəmlənir, daha da birləşir. Siz bunun industriya tərəfini söylədiniz, biznes tərəfini söylədiniz, yəni maddi tərəfləri vardır. Bunlar çox gözəldir. Müasir tələblərə uyğun olaraq siz bunları gözəl şəkildə təhlil etdiniz, tamaşaçılarımıza çatdırdınız. Amma mən bunun mənəvi tərəfini istəyərdim, qeyd edeyim və bu işdə hər bir vətəndaş, hər bir gənc səfərbərdirsə, bu doğrudan da çox gözəl bir haldır və mən sevinirəm. İstər sosial şəbəkədə olsun, istər kütləvi informasiya vasitələrində olsun, belə xəbərləri eşidəndə, belə bir yayımları, məlumatları eşidəndə insana doğrudan da xoş təsir bağışlayır. Bir də düşünürəm ki, bütün işlərin, bax, söylədiyim bu məqamda bütün işlərin önündə vətən təəssübkeşi dayanır. Əgər hər bir insan, hər bir gənc yaşından asılı olmayaraq, düşüncəsindən asılı olmayaraq, yəni yanaşma tərzindən asılı olmayaraq vətən sevgisi ürəyində döyünürsə, vətən təəssübkeşidirsə, əlaqsız bu son illər bu vətən sevgisini biz bir daha çox gözəl mənada hiss etdik. O qoxunu, o Qarabağın qoxusunu, Şuşamızın qoxusunu buralara qədər hiss etdik. Məncə ondan sonra bütün işlər bizə çox rahat və çox asan bir şəkildə olacaq. Tamamilə doğru buyururuz. Yəni, vətəndən gələn və son bizim ölkəmizin, bizim cənab prezident başlı olmaqla bu proseslərin ümumiyyətcə nəticəsi və bizim uğurlarımız
hər bir yaradıcı şəxsə müsbət təsir göstərir. Yəni, fərd olaraq onlar özlərində daha çox özgüvən tapırlar, daha çox yaradıcılıq tapırlar, daha çox ilham mənbəyi tapırlar. Və bunun bizim, ümumiyyətlə, bu prosesdə bizim mədəniyyət paytaxtımız olan Şuşanın rolu böyükdür. Yəni, insanlar ora gedirlər, oradan da ilhamlanırlar. Və ümumiyyətlə, son 2-3 ildə deyək ki, bizim yaradıcı potensialımız çox böyübdür və biz insanlarla işləyərək bunu hiss edirik. Bəli. Və istəyərdim elə bir balaca da UNESCO-nun Yaradıcı Şəhərlər Şəbəkəsinə daxil olacaq növbəti şəhərlərimizin siyahısı, planlarınız haqqında bizə məlumat verəsiniz. Əgər adı açıqlayacaqsınızsa, hansı tema üzrə, hansı mövzu üzrə onlar bu şəbəkəyə qoşulacaqlar? Məncə, Naxçıvanı burada biz qeyd etməsək, ən azından qəbahat olar belə deyək. Mən bu məsələdə belə deyək, açıqlama vermək hal-hazırda düzgün olmazdı. Çünki bu bir prosesdir və bu proses belədir ki... Gedişat göstərir. Gedişat göstərir və təqdim olunan sənədlər yoxlanılır. Ola bilir ki, bizə bu vaxta qədər hələ ki, uğursuz hal olmayıbdır. Amma müxtəlif ölkələrdə uğursuz hallar da olur. Bunlar nominasiya faylını verirlər və o fayl keçmir. Ona görə mən deyək ki, bütün məlumatları açıqlamayım. Amma onu qeyd edeyim ki, bizim müxtəlif şəhərlərimizin müxtəlif tanınan ənənələri var. Bilirsiniz, burada Naxçıvan, Şamaxı, bunların ədəbiyyat ənənələri var. Burada Şuşanın bildiyiniz kimi musiqi ənənəsi var. Burada digər şəhərlərin hər birinin çox müxtəlif fərqli ənənələri mövcuddur. Ona görə bu istiqamətdə biz həm təhlillər də aparırıq, həm işləyirik, yəni ki, işçi qrupu da formalaşdırmışıq. İşlər gedir. İnşallah ki, gələcəkdə siz artıq biz görüşəndə 3-4 və ya 5 şəhər haqqında müzakirə aparacaq. İnşallah. 4 və ya 5 şəhər. Çox gözəl. Əslində, bunlar söylədiklərimiz biraz əvvəl o mövzu, hansı ki, o məsuliyyəti siz qeyd elədiniz. Hər bir insanın üzərinə bizim o, necə deyirlər, məsuliyyətimiz düşür, işlərin başlanıcıdır. Bu yaxınlarda Ali Başkomandanımızın da çox gözəl bir deyimini istərdim ki, əziz tamaşaçılar, əziz həmsöhbətlərim bu arada xatırladım. Və Azərbaycanın elə unikal ölkə, unikal dövlət, Azərbaycan xalqının elə gözəl xalq olmasından Ali Başkomandanımız söhbət açdı və orada söylədi ki, biz Avropa sivilizasiyasını qeyd edirik, Avropadan görməli, götürməli, müəyyən məqamları qeyd edirik, amma unutmayaq ki, Azərbaycanın milli mənəvi dəyərləri var. Azərbaycanın elə dəyərləri var ki, bəzən heç bir xalqda görə bilmədiyimiz müəyyən dəyərlər var ki, onları da itirməmək, onları da qoruyub saxlamaq, amma daim irəli bütün dünya ölkələri arasında Azərbaycanı sayılıb seçilən bir xalq kimi, dövlət kimi görmək. Bu işdə sizə, bizə, komandanıza, Mədəniyyət Nazirliyinə uğurlar arzuluruq. Həqiqətən də sizin də imzanız olan böyük layihələrin biz şahidiyik və bu sevindiricidir. Son fikirləriniz varsa, işləyək. Mən Rəşad müəllimin dediyinə qüvvət olaraq demək istəyirəm ki, bizim zəngin yaradıcı bacarığımız məhz bizim zəngin mədəniyyətimizdən irəli gəlir və zəngin mədəniyyətimiz zəngin multikultural ənənlərə söykəndiyindən gəlir. Siz dediyiniz kimi bizim elə bir ənənlərimiz var, elə bir təcrübələrimiz var ki, biz onun bəlkə də necə vacib olduğunu özümüz bilmirik. Və biz getdikcə digər millətlərlə, digər ölkələrlə onların mədəniyyətini açaraq görürük ki, əslində bizim mədəniyyətimiz çox zəngin, böyük, dərin bir mədəniyyətdir. Və bunun həm bunu tanımaq lazımdır, həm də ki, bunu təbliğ etmək lazımdır. Eyni zamanda qorumaq lazımdır. Yaxşı ki, dövlətimiz bu işdə lazımı göstərişləri verir müxtəlif orqanlara və elə onların da gördüyü işlər göz önündədir ki, biz də zaman-zaman vaxt ayıraraq səhər çağında müzakirə edirik. Təşəkkür edirik, uğurlar arzuluruq. Xatırladım ki, studiyamızın qonağı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Yaradıcı Sənayələr və Rəqəmsal İnkişaf Şöbəsinin müdiri Ramil Əbbəkirov idi. Biz UNESCO-nın Yaradıcı Şəhərlər Şəbəkəsinə daxil olan Azərbaycan şəhərləri haqqında danışdıq.